Regionların 2014-2018-ci illərdə sosial-iqtisadi inkişafı dövlət proqramı çərçivəsində Abşeron rayonunun Masazır kəndində abadlıq quruculuq işləri yüksək sürətlə davam etdirilir. Tədbirlər planına uyğun olaraq kəndin daxili yolların əsaslı təmiri, habelə yaşıllaşdırma işləri yüksək əzmkarlıqdan xəbər verir. Bu bir faktor ki, kənd ərazisində sakinlərin rifahının yaxşılaşdırılması, abadlıq quruculuq işlərinin görülməsi qarşıya qoyulmuş prioritet məsələlərdən hesab olunur. Yerli icra nümayəndəsi və bələdiyyə əməkdaşları hər gün əraziləri gəzərək sakinlərin rahat yaşamaları üçün əllərinə gələn edirlər. Kənddə yaşıllıqların inkişaf etdirilməsi, həmçinin küçə və prospektlərin təmizliyi daim diqqət mərkəzində saxlanılır. Bugün nəsil gördüyümüz bu Atatürk küçəsində rayon icra hakimiyyətinin təşəbbüsü ilə yenidən təmizləmə işləri, abadlıq işləri aparırıq. Gördüyünüz kimi bu küçə Sumqayıt Bakı yolunun arxa hissəsidir. Orada bugünkü gündə çox böyük təmizləmə işləri və gələcəkdə orada qravillərin daşınması, karbantların daşınması yüksək səviyyədə olunacaqdır. Mehdi Hüseynzadə küçəsində, Qasım bəy Zakir küçəsində, Babək küçəsində, Nəsimi küçəsində və digər küçələrdə son vaxtlarda hardasa bir 38 min kubdan yuxarı şılaq gətirib onların yollarına tökdürmüşük. Məlumat verildi ki, yoldan keçən kommunikasiya xətlərinin bərbad vəziyyətdə olması bir vaxtlar vətəndaşların giriş gəlişini xüsusən payız-qış aylarında xeyli çətinləşdirirdi. Bütün bunlar nəzərə alınaraq Masazırda daxili yollar təmir olunur. Mərkəzi yol kənarlarında indiyədək mövcud olmayan piyadaların rahat və təhlükəsiz hərəkəti üçün səkilər də tikilir. Bu yaxın günlərdə biz Heydər Əliyev küçəsini, Zərifə Əliyev küçəsini tamamilə yüksək səviyyədə asfaltlandırdıq. Onun ətrafına keçid yolları, piyadalar üçün böyük bir səkilər qoyduduq. Əlağa Vahid küçəsində işıqlandırma sistemində müəyyən işlər vardı, onları gördük. Əlağa Vahid küçəsini girişindən Nuxanı səhrədinə qədər olan yollar tamamilə hər tərəfli təmizləndi, kraskalandı, sakinlərimizin yenidən istifadəsinə verildi. Ardıcıl surətdə bugün bu işlər davam etdirilir. Masazırda əhalinin sosial rifahını yaxşılaşdırması üçün də xeyli işlər görülüb. Ərazidə müasir tipli 110 kilovoltluq yarım stansiyanın tikilməsi və KTM markalı transformatorların quraşdırılması sakinlərin fasiləsiz elektrik enerjisinə təminatına əlverişli şərait yaradır. Ümumiyyətlə yol nəqliyyat infrastrukturunun yenidən qurulması, kənddə abadlıq quruculuq işlərinin aparılması istiqamətində kompleks tədbirlər bundan sonra da davam etdiriləcək. Nizami Rəsulov, Əli Əliyev, Kamil Quliyev, Dünya TV.